deyəsən anamın axtardığı kağıtdır. Ver bura! Əlimi qana buladım. Bunu ancaq ikimiz bilirik, başqa heç kim də bilməyəcək. Öz gözünlə görmüşsən, ha? İnan ki, mənim heç vaxt günahım olmayıb. O deməkdir ki? Kağız hardadır? Şey alıb qaçdı ki, çəkəcək adam üstünə. Məndən gizlətdiyi nə var? Bu sirri kimdə saxlaya bilmərəm. Kiməsə deməliyəm. Ata Ocağı 12 yanvar saat 22-də Xəzərdə.